Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala rasulina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. İbadetin mahiyeti. İbadet Allahu Teala'nın verdiği nimetlere göre şükran borcumuzu yerine getirmek maksadıyla ona tazim ve hürmet etmektir. Allah-u Teala için edilen her iş ibadettir ve sevabdır. Bizi yaradan ve bize sayısız nimetler veren, ağıl nimetiyle diğer canlılardan üstün eden Allah-u Teala'dır. Dünyada gözümüzle gördüğümüz ve görmediğimiz, hissettiğimiz ve etmediğimiz ne varsa hamısını bize veren Allah-u Teala'dır. Bize peygamber gönderip dünya ve ahiret hoşbəxtliyinə nail olmamızı isteyen de Allahu Teala'dır. İnsan çox yaxşılığını gördüyü veya böyük bildiği yaxud könül verdiği bir nəfəri görəndə belə özünü yığışdırar, başını önünə əyər, onun qarşısında sağlı ve tərbiyəli bir vəziyyət alar. O şəxs bunu et, onu etmə kimi tapşırıqlar versə, baş üstə deyib dərhal əməl etmək istər. Onun ürəyini sındırmamaq, könlünü almaq üçün əlindən gələn hər şeyi edər, əmirlərini yerinə yetirməyi özünə bir şərəf bilər. Bizə bu qədər niməti verən, hər gün bizi min bir nimət içində üzdürən uca Rəbbimizə ürəkdən minnət, eşq və sevgi duymalıyıq. Bunu sözlərimiz və əməllərimizlə göstərməli, verdiyi nimətlərdən yerli yerində istifadə etməliyik. Çünki onu verənə şükür etmək bizim üçün ən vacib, ən şərəfli borcdur. Bu borcu ibadətlə, namazla ödəməyimiz lazımdır. İbadətin fərz olmasını isə bizə Allah-u Teala əmr etmişdir. Biz də bu qədər nimətə qarşı Allah-u Teala'nın əmirlərini yerinə yetirib, qadağan etdiklərindən uzaq durmaqla daim ona şükür və ibadət etməliyik. Başqa sözlə, ibadət qulun onu yaradıb misilsiz nimətlər bəxş etdiyinə görə öz yaradanına həmd və səna diləməsi, şükür etməsidir. Velhamdülillahi Rabbil Alemin.